de onun maliyetleri yani felsefi 110 yetimi durum vaziyeti stabil olarak kalır. Kontakta dahil olur. Hal-hazırda dış kafesi dediğim muayenesi ve de karın basını organlarının ultrasöz muayenesi yapar oldu benim iştirakımla. Ve bir ciddi problemler çok yoktu. Ama bundan yanaşı azlık devam ettirdi. Tabii ki devam eden azlık onun seyahatinin özgesini bırakır. Niyetle muayene falan hiçbir şey geldi. Hal-hazırda bu muayeneden imtina edip ve azlığı üst faydasıyla aparır. Yani bir daha bir yapı hükümet. Doktor, buradaki şərait necə? Yani bizim müşahidələrimizə görə Tofiq bəy yox, digər xəstələr bura qəbul olunur. Sanki baxımsızlıqdır. Yani burada onun müalicəsi davam edə bilərmi? Sizcə qənaət bəxşdirmi? Əslində onun müalicəsinə mən nəzarət edirəm. Yani hər halda düzdür, xəstəyi tarixi açılır. Xəstəxana həkimləri, tibb bacıları ona hər tez-tez yaxınlaşırlar, dərmanlarını verirlər, biz təyin etdiyimiz. Sonra təzyiqin ölçülər, nəbsinə diqqət edirlər, su rejiminin əməl olunmasına necə riayət olunurlar, nəzarət edirlər. Amma dövlət xəstəxanasının imkanları təbii ki, özəl xəstəxana qədər deyil, bu da nəzər alın. İlk öncə ailəsi onun sizin işlədiyiniz City Hospital'a köçürülməsini tələb etmişdi. Bu barədə danışıqlar gedirmi, hazırdır? City Hospital'a köçürülmə məsələsi müəyyən texniki problemlərdən özəlliyini tapmadı. Sağ olun, doktor. Sağ olun. Rüqan xanım, hoş gördük sizi də. Sağ olun. Sizi atanızla görüşəyə icazə verəcəklər mi bugün? Bizə hələ ümidim yoxdur, çünki yalnız xəstəxanaya köçürülən günü bizə mənə icazə veriblər görüşə, amma dünən də heç bir dəmənə görüşə icazə verilmişdilər. Bugün də mənə görüşə icazə verdiblər hələ, amma yenə yaxşı ki, Adil Qeydullaya həkimə və hal-hazırda vəkilə icazə verdilər. Rəhbuz Bayramlı artıq Tofiq Yalının yanındadır, görüşlədir və Tofiq Yaqublu bildirib ki, əgər o mənlə görüşməsə, artıq sudan belə imtina edəcək. O da mənlə görüşmək istəyir və bunu tələb edir. Əgər mənlə görüşə icazə verilməsə, sudan belə imtina edəcəyini bildirib. Mən atamdan görüşmək istəyirəm. Yəni, bu mənim, bura hər dəfə deyirəm, icazə çəkmə müəssisəsi deyil. Aha, bu ki, xəstəxanada rejim qaydaları, icazə çəkmə müəssisəsindən tətbiq edən rejim qaydaları fonundadır. Hətta Tofiq Yaqublu xəstəxanada olmayıb, saxlama məntəqəsində olsaydı belə, qanunla mənim onu gedib ziyarət etmək hüququm var. Xüsusən də xəstəxana kimi bir yerdə mən rahat gedib Tofiq Yaqublunu görməliyim. Amma sırf mənə xüsusi olaraq icazənin verilməməsi, mənə qarşı təzyiq eləmək, Tofiq Yaqubluya qarşı təzyiq eləmək, ailəsinə məlumat almasın, ailə üzvləri onu heç kimi görməsin, ailə üzvlərini heç kimi görməsin, sırf budur. Tofiq Yaqublunun davası haqq davasıdır. Bu adam qanunsuz həbsinə, qanunsuz məhkəmə qərarına etiraz edir. Və bu etirazında da prinsipialdır, israrlıdır və acılığı da sona qədər davam etdirəcəyinə qəti qərarı var. Yəni, tələb ondan ibarətdir ki, acılığı ancaq o zaman dayandırar ki, o azadlığa bıraxar. Yoxsa heç bir təqdirdə əks halda acılığı dayandırmayacaq. Anam da onun kimi, anam da atamla birlikdə nə zaman Tofiq Yaqublu acılığı dayandıracaqsa, o da o an acılığı dayandıracağını deyir. Amma anamı da səhəri gündən günə pisləşir, get-gedə zəifləyir. Amma buna rəğmən, buna baxmayaraq, anam da istərlə qeyd edir ki, Tofiq Yaqublu nə vaxt acılığı dayandıracaq, mən də o zaman dayandıracaq. Amma Tofiq Yaqublunun da hədə bugün acılığının 10-cu günüdür. Hər dəfə deyirəm ki, Tofiq Yaqublunun orqanizmi artıq əvvəlki kimi deyildir. Çünki neçə dəfə acılıq eləyib, neçə dəfə işgəncələr görüb, orqanizm istənilən halda çöküb. Biz onu zorla dirildib, belə ayaq üstə saxlayırdıq, yenidən üzərinə bu acılıq. Təsəvvür ki, 10 günün acılığında mən hələ 8 günündə görmüşəm, atam xərçəng xəstələri kimi arıqlamışdı. O vəziyyətdə idi, durumu indi, özünüz nə zaman çıxandı görəcək. Hətta heç mən əmin deyirəm, o bu xəstəxandan sağ mı çıxacaq, ölü mü çıxacaq, onu bilə bilməm. Amma mən atamla görüşmək istəyirəm. Bu adam haqsız həbs olunduğuna etiraz edir, qanunsuz məhkəmə qərarına etiraz edir, azadlıq istəyir. Qanunsuz bir şey tələb eləmir ki, hökumətdən İlham Əliyevin qanunsuz bir şey. Necə şərliyiblərsə, necə maddələr, saxta maddələrlə ittiham ediblərsə, indi bir zəhmət çəksinlər, onu öldürməsinlər, azadlığa buraxsınlar. Tofiq Yaqublunun ölümü nə İlham Əliyevə, nə də bu hakimiyyətdəkilərə heç birinə
bir xeyri olmayacak. Yani bunun da bedelini ödeyecekler. Yani nezere alsınlar, ne düşünürler ben bilmirəm. Tofiq Yağulun ölümü mü? Tofiq Yağul olsa ölüme gedər gelir. Bu yolda her şeyini fəda verir. Ailesini, canını, işini, gücünü, her şeyini fəda verir. Tofiq Yağul itirəcəyi hiç neye yoktur. Bir evladı da onu da itirib. Yani itirəcəyini itirib artık. Yani bundan sonra onu itirəcəyi bir şey. Öz quru canıdır, onu da itirməyə hazırdır. Tofiq Yağulunun ümumiyyətlə siyasetçi olarak necə prinsipial, iradəli, necə öz sözündən dönməyən biri olduğunu bütün cəmiyyət, bütün xalq bilir. Tofiq Yağulunun bunu təzədən kimlərəsə sübut eləməyə ehtiyacı yoxdur. Tofiq Yağulu sadəcə prinsiplərinə əməl olaraq qanunsuz məhkəmə hökmünə etiraz edir. Bu adam azadlığını tələb edir. Və hakimiyyətdən İlham Əliyevdən də acılıq nəyə görədir? Mən azadlığımı qovuşana qədər acılığı dayandıracağım. Mənimlə qızımla görüşünə icazə verilmir və bildirir ki, görüşmə mənlə atamla görüşünə icazə verilməsə, atam bildirir ki, mən artıq sudan da imtina edəcəm. Sudan imtina eləmək bilirsiniz nə deməkdir? Tofiq Yağulun səhhətinin bu vəziyyətində, indiki durumda ölümdür. Bu adamın 3 günə ölümü deməkdir. Yəni nə düşünürlər mən bilmirəm. Bəhruz bəy, Tofiq bəylə görüşdünüz nəhayət? Bəli, bir neçə gün. Yani benim çetim yok, problemler var idi, onun gibi gelebilirdim ama dönem geldim, bıraktılar. Sonra Ombudsman tarafından müraciət elədim, onların tarafından sayısından görüşdüm. Həddindən artıq sıhhəti çok zayıflıyım ve tabii ki, həkim olarak, insan olarak onun acılıklarına təhlük elədim. Bütün bu prosedur qaydalar, yani məhkəmənin qanunsuz qərarına, Apellyasiya Məhkəməsinin qanunsuz qərarına itiraz olarak aksiyanı keçirdik. Çünkü faktlar var, sübutlar var. Adam hiçbir hülyanlı hadisəsi eləməyib. Buna baxmayaraq video görüntülər var. İnzibati xətanı törətmək üçün əsaslar olmalıdır. Verdiyi sübutlarda hiçbir hülyanlı hərəkəti etməyib. İnzibati xətanı bozmayıb. Ama buna baxmayaraq götürüb inzibati xətanı törətmiş şəxsin məsuliyyəti cəhdir. Tofiq bəy bildirib ki, azadlığa çıxmayana qədər azadlıq aksiyasını davam etdirəcək. İndi bundan sonra prosedur necədir? Necə azadlığa çıxa bilər? Artıq deyiblər, yəni qərardan Nemət Kərimi şikayət verib, izbat xəbəri təmin eləmiblər. Amma prosedur qaydalarda var dəfələrlə, yəni polis orqanı özü də təqdimat verə bilər. Protest verə bilər qərar. Verə bilər, təqdimat verib, yəni təqdimat verib. Yani hem qərarın dəyişdirilməsinə nail olur. Tofiq bəyin həbsinin bitməsi neçə gün qalır? Ayın 23-cü. 22-si bitir. 22-si, hə, harda 9 gün qalır, amma səhhətində ciddi problemlər var. Səhhətində çox arıqlıyır. Ona kimi əməliyyat olur. Hətta müalicəsi olur, var idi. Müalicəsini yarım çıxı qoyur. Yəni hesab eləyirəm ki, məsələni həll eləyə bilərdilər. Niyə kimi? Tutaq ki, yük mühafizə orqanları, heç kəs bizi görüşə qoymurdu, bu müəyyən gərginliyə səbəb olur. Bugün gəldik, yəni görüşdük, normal da açıqlama verirəm, hadisələr nədir ki, vəziyyət verirəm, o barədə açıqlama verirəm. Sağ olun, çox sağ olun.